Azad Azərbaycanla Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişi efirdədir. Studiyada Günel Bəhram qızıdır. Azad Azərbaycanın iqtisadi zonasında xoş gördük hər birinizi, hörmətli tamaşaçılar. Geridə qoyduğumuz həftənin iqtisadi yekunlarından xəbər tutacaq. Həftənin iqtisadi mənzərəsi ilə qısaca tanışlıqdan sonra. Hansı hallarda işçini müddətli müqavilə ilə işə götürmək olar? Əmək məcəlləsində bu məsələ necə tənzimlənir? Həm həyatınızı sığortalayıb, həm də pul qazana bilərsiniz. Həyatın yaşam sığortası ilə necə gəlir əldə etmək olar? Dövlət büdcəsinə dəyişiklik ediləcək. Hansı xərclər artırılacaq? Dövlət büdcəsinin xərcləri artırılacaq, vergi orqanları proqnoza artıqlaması ilə əməl edib. İsraillə iqtisadi əməkdaşlıq müzakirə olunub, Dövlət Neft Fondunun aktivləri artıb. Bu və digər mühüm xəbərlər barədə iqtisadi gündəm blokunda. Dövlət büdcəsinə yenidən baxılacaq. Büdcəyə ən azı 3 milyard manat səviyyəsində əlavə olacaq. Prezident İlham Əliyev bu barədə açıqlama verib, bildirib ki, bununla bağlı hökumətə göstəriş verilib. Dövlət başçısı deyib ki, bunun əsas hissəsi Qarabağın və Şərqi Zəngəzurun yenidən qurulmasında istifadə ediləcək. İkinci yerdə isə hərbi xərclər olacaq. Prezident bildirib ki, ilk 3 ayda əldə olunan nailiyyətlər buna imkan verir. Belə ki, vergi xidməti xətti ilə 3 ay ərzində proqnozdan 1,1 milyard manat çox vəsait toplanıb. Bu da şəffaflıq, yeni idarəetmə nəticəsində olur. Gömrük sektorunda isə proqnozdan əlavə toplanan vəsait 400 milyon manatdan çoxdur. İsrail-Azərbaycan hökumətlər arası birgə komissiyasının iclası keçirilib. İqtisadiyyat naziri Mikail Cabbarov və İsrailin xarici işlər naziri Eli Cohen-in iştirakı ilə keçirilən iclasda ticarət əlaqələrinin və investisiyaların təşviqi, ətraf mühitin mühafizəsi sahəsində əməkdaşlıq istiqamətləri və innovativ texnologiyaların tətbiqi, rəqəmsal iqtisadiyyat üzrə iki tərəfli iqtisadi əməkdaşlıq imkanları nəzərdən keçirilib. Ətraf mühitin mühafizəsi, texnoloji innovasiyalar, enerji və su sahəsində əməkdaşlığa dair razılaşmalar imzalanıb. Bakıda həmçinin Azərbaycan-İsrail biznes formu da baş tutub. 2023-cü il martın 31-nə Dövlət Neft Fondunun aktivləri bu ilin əvvəlinə nisbətən 9% artaraq 53 milyard 437 milyon dollar təşkil edib. Dövlət Neft Fondunun açıqlamasında bildirilir ki, 2022-ci il ərzində beynəlxalq maliyyə bazarlarında yaşanan volatillik 2023-cü ilin ilk 3 ayında da investisiya portfelində müəyyən qədər müşahidə olunsa da, iqtisadi göstəricilərin tədricən yaxşılaşması fondun həm istiqraz, həm də səhm aktivlərinə öz müsbət təsirini göstərib. Azərbaycana idxal olunan 270 növ müxtəlif mallar 2030-cu ilin dekabrın 31-nədək gömrük rüsumundan azad edilib. Nazirlər Kabinetinin qərarına əsasən idxal rüsumundan azad edilən malların siyahısına balıq unu, şəkər əlavələri, siroplar, həmçinin bəzi bitki toxumları, çörəkçilik məhsulları, heyvan yemləri, yem əlavələri, gübrələr, tropik meyvələr, kağız, karton, sintetik parça, bəzi mebellər və digər məhsullar daxildir. Yeni qərar 2024-cü il yanvarın 1-dən qüvvəyə minir. Türkiyə Azərbaycana siyasi baxımından ən yaxın dövlət olmaqla yanaşı, eyni zamanda ölkəmizin əsas ticarət tərəfdaşlarından biridir. Hələ bir neçə il əvvəl ölkə liderləri ticarət dövriyyəsinin 15 milyard dollara çatdırılmasını əsas hədəf kimi müəyyən ediblər. Bəs dünyada yaşanan pandemiya, eləcə də Rusiya-Ukrayna müharibəsi ölkələrimiz arasında ticarət dövriyyəsinə necə təsirini göstərib və son illərin rəqəmləri bugün nəyi göstərir? Qarşılıqlı idxal-ixracı artırmaq üçün hansı addımlar atılır? Ətraflı sujetdə. Son illər Türkiyə və Azərbaycan arasında ticarət dövriyyəsində əhəmiyyətli artım müşahidə olunur. Hətta pandemiya dövründə belə bu dinamikanı qoruyub saxlamaq mümkün olub. Bunu İqtisadi Zonaya açıqlamasında millət vəkili iqtisadçı Vüqar Bayramov deyib. Əgər 2018-ci ildə ticarət dövriyyəsi 3,4 milyard dollar idisə, 2022-ci ildə bu rəqəm 5,8 milyard dollara çatıb. Amma bu, hələ də iki ölkənin qarşıya qoyduğu hədəfdən, yəni 15 milyard dollardan uzaqdır. Bunun səbəbləri isə nə Azərbaycan, nə də Türkiyədən asılıdır. Regional dəyişiklər baş verdi. Bir tərəfdən qlobal olaraq pandemiyanın müşahidə edilməsi ölkələr arasında, Azərbaycan və Türkiyə arasındakı ticarət əməkdaşlığa təsir sözləşmədir. Digər tərəfdən bu həm də beynəlxalq yükləşmələrə birbaşa təsir göstərdi. Eyni zamanda Rusiya-Ukrayna müharibəsi də praktik regionda ticarət dövriyyəsinin təsir göstərən faktorlardır.
Millət vəkili hesab edir ki, 2021-ci ildən iki ölkə arasında sadələşmiş gömrük rejiminin tətbiqi, 15 mal qrupu üzrə rüsumların sıfırlanması, gələcəkdə isə digər türk dövlətləri arasında da sadələşmiş gömrük rejiminin yaradılması ticarət dövriyyəsində əhəmiyyətli artıma səbəb olacaq. Qarşıdakı illərdə Zəngəzur dəhlizinin açılması, Türkiyə ilə Azərbaycanın əsas hissəsi arasında birbaşa quru əlaqəsinin yaranması bu artımı daha da sürətləndirəcək. Üstəlik, Bakı-Tbilisi-Qars dəmir yolunun imkanlarının artırılması da nəzərdə tutulur. Bakı-Tbilisi-Qarsın ötürmə imkanları 2023-cü ildə 1 milyon tondan 5 milyon tona qədər artırılacaq. Bunun üçün Azərbaycan dövlət büdcəsindən dollar ekvivalentində 100 milyon dollar vəsait ayrılacaq və ayrılmış 100 milyon dollar vəsait imkan verəcək ki, Bakı-Tbilisi-Qars vasitəsilə daha çox yükləri daşımaq mümkün olsun. Bu, təbii ki, həm də Azərbaycanın Türkiyə ixracatı və əksinə Türkiyənin Azərbaycana ixracatı baxımından da çox vacibdir. Vətən müharibəsindən sonra işğaldan azad olunan ərazilərdə həyata keçirilən layihələrə türk şirkətlərinin aktiv şəkildə cəlbi iki ölkə arasında iqtisadi əlaqələrdə yeni bir istiqamət formalaşdırıb. Qarabağda indiyədək 12 türk şirkəti ümumilikdə 38 layihədə iştirak edir. Bura əsasən avtomobil, dəmir yolları, körpü, tunellərin, havalimanlarının inşaatı və layihələndirilməsi aiddir. Eyni zamanda azərbaycanlı iş adamlarının da qardaş ölkəyə sərmayə qoyuluşları artmaqdadır. İqtisadiyyat belə şeydir ki, qarşılıqlı olmalıdır. Əgər siz tək taraflı ticari hacmini geliştirmək istəyirsənsə, bu mümkün deyil. Dolayısıyla Azərbaycanlı qardaşlarımın 2000-ci illərdən sonra Türkiyəyə dövlət yatırımlarının dışında, özəl sektor yatırımlarında çox ciddi payları var, çox ciddi yerlər aldı. Özəl sektorda Azərbaycanlı iş adamları Avropa firmaları ilə işlər yapırlar Türkiyədə. Çox da gözəl işlər yapırlar. Son illər Azərbaycan-Türkiyə ticarət əlaqələrində keyfiyyət dəyişikliyi də baş verib. Qeyri-neft məhsullarının xüsusi çəkisi artıb. İndi Türkiyə qeyri-neft ixracında Azərbaycanın ikinci tərəfdaşıdır. Ölkəmizin ixrac etdiyi qeyri-neft məhsullarının təxminən 1/4-ü Türkiyənin payına düşür. Elvin Zeynalov, Vəfa Şəhlayı, İqtisadi Zona. Yeri gəlmişkən, bu həftə Türkiyə üçün tarixi hadisə baş verdi. Qara dənizdən hasil olunan qazın enerji sisteminə ötürülməsinə başlanıldı. Və bununla bağlı Rəmzi Məşəli Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan alovlandırıb. Bismillahirrahmanirrahim. Hayırlı olsun. 85 milyonumuza hayırlı olsun. Bundan sonra isə mavi yanacaq Türkiyənin BOTAŞ dövlət neft şirkətinin emal müəssisəsinə çatdırılacaq. Qazın emal olunduqdan sonra mayın ilk həftəsində əhaliyə veriləcəyi gözlənilir. Xatırladaq ki, Türkiyə tərəfindən 2020-ci ildə Qaradənizdə aşkarlanan Sakarya yatağının ümumi qaz ehtiyatı 710 milyard kubmetr təşkil edir. Dar gün üçün pul yığmağın bir neçə üsulu var. Onlardan biri də həyatın yaşam sığortasıdır. Amma bir çoxları sığortanın bu növü haqqında məlumatsızdırlar. Bu sığortanın digərlərindən üstünlüyü odur ki, burada hər kəs özünü həm ölüm hadisəsindən sığortalaya bilir, həm də bundan qazanc götürə bilir. Bəs bu necə mümkün olur? Yaşam sığortası necə yığılır və yığılan vəsaiti nə zaman götürmək mümkündür? Ətraflı araşdırmışıq, gəlin izləyək. Həyatın yaşam sığortası həyat sığortasının bir növüdür. Vətəndaş hər ay maaşından müəyyən məbləği sığorta şirkətinə ödəyir. Hadisə baş versə, yəni o vəfat etsə, sığorta pulunu onun ailəsi alır. Hadisə baş vermədiyi halda isə müqavilə başa çatandan sonra vətəndaş özü yığılan pulları geri alır. Bu məbləğin üzərinə adətən 3% əlavə faiz də gəlir. Bu sığortanın digər növlərdən fərqi odur ki, burada ödənişi ölüm hadisəsi baş versə də almaq olur, vermədikdə də. Müştəri sığorta olunan şəxs əmək haqqından müəyyən məbləğdə qoşulur. Yəni işlədiyi müəssisədə əmək haqqından müəyyən məbləğdə qoşulandan sonra müəyyən müddət ərzində, məsələn deyək, minimal müddət 3 il olmalıdır. Həmin müddət ərzində, 3 il ərzində bu vəsaitləri yığır. Sığorta şirkətində yığır və 3 il müddəti gəlib bitdikdən sonra sağ qaldıqda həmin yığılan vəsaiti əldə edir.
Vətəndaş iş yerində aldığı maaşının 45-50%-ni həyatın yaşam sığortasına yönəldə bilər. Minimal məbləğ isə sığorta şirkətindən asılı olaraq dəyişir. Məsələn, bəzi şirkətlərdə ən aşağı məbləğ 50 manatdır. Bu sığorta növünün əsas üstünlüyü odur ki, burada əmək haqqının sığorta üçün ayrılan hissəsi vergi və sosial ödəmələrdən azaddır. Həmin 45-50% hissəsinə düşən vergi və sosial ödənişlər, onlar da həmin məbləğin üzərində şəxsin yığım hesabına əlavə olunur. Amma yarımçıq geri aldıqda vergi və sosial ödənişlər şəxsə qaytarılmır və deməli, sosial müdafiə fondu və vergi orqanlarına keçirilir. Əgər işdən çıxarsa, dondurarsa və müddətin sonunda götürərsə, o halda yığılan bütün vəsaiti deməli, götürmüş olur. Ən əsas məsələlərdən biri, şəxs vəsaiti yığdıqda təkcə maaş hissəsi deyil, həm də vergi və sosial ödənişlər o cümlədən işə götürənin sosial müdafiə fonduna hesabladığı, ödədiyi 22%-lik hissə deməli, həmin ödənişin üzərinə gəlir. Və bu da nəticə etibarilə müddətin sonunda təkcə həmin hissədən əlavə olaraq 35-40% vəsaitin əlavə hesaba keçməsidir. Digər mühüm məqam isə 3 il ərzində həmin vəsaitin üzərinə investisiya faizinin gəlməsidir. Həmin faiz də vətəndaşın hesabına köçürülür və onun 3 il ərzində aldığı maaşdan təxminən 40-50% çox olur. Bu isə hər bir halda vətəndaşın rifahına xidmət edir. Vətəndaş vəfat etdiyi halda isə onun ailəsinin müəyyən ehtiyaclarını ödəmiş olur. 2011-ci ildən mövcud olan həyatın yaşam sığortasına həm dövlət, həm də özəl şirkətdə çalışan istənilən şəxs qoşula bilər. Bəs bunun üçün hara müraciət etmək lazımdır? Proses çox sadədir, yəni qoşulduğu halda müştəri müraciət edir sığorta şirkətinə, ərizə forması doldurur, ərizə forması yaşından, iş yerindən, vəzifəsindən və sağlamlıqla bağlı suallardan ibarətdir. Həmin suallara cavab verdikdən sonra göndərilir təhlilə, sığorta şirkətinin underwriting şöbəsinə təhlil edildikdən sonra müqavilə buraxılır. 3 il ərzində müştəri artım da edə bilər, həmin məbləği qoşulduğu məbləğ azalma da edə bilər, dondurma da edə bilər, hətta xitam da edə bilər. Qeyd edək ki, xarici ölkələrdə bəzən insanlar öz həyatlarını 10-20 il müddətinə sığortalayır. Müddət bitdikdə isə kifayət qədər böyük sığorta məbləği əldə edir və bu vəsaitlə özlərinə maşın, hətta ev alırlar. Azərbaycanda da son illər bu sığorta növünə maraq artmaqdadır. Ülviyyə Sabirqızı, Pərviz Əliyev, Şəhriyar Əhmədli, Vəfa Şəhlayı, İqtisadi Zona. Son vaxtlar əmək münasibətlərinin rəsmiləşdirilməsi, işçilərin hüquqlarının qorunması sayəsində görülən işlər öz nəticəsini verir. İşçilərlə bağlanan əmək müqavilələrinin sayı artır. Amma bir sıra hallarda müqavilələrin müəyyən müddətlik, məsələn 3 aylıq, 6 aylıq bağlanması işçiləri narahat edir. Əmək məcəlləsində bu məsələ necə tənzimlənir? Əmək müqaviləsi hansı hallarda müddətli bağlanılır? Bütün suallarımıza mütəxəssislər aydınlıq gətirib. Vətəndaşların bir çoxu işə götürülən zaman onlarla müəyyən müddətə əmək müqaviləsi imzalanır. Yəni, işçi bir neçə aylıq işə götürülür. Müddət başa çatandan sonra isə işə götürən istəsə müqavilənin vaxtını uzadır, istəmədikdə isə xitam verir. Bu məqam işçiləri narahat edir. Bəs görəsən, bu məsələ əmək məcəlləsi ilə necə tənzimlənir? Əmək məcəlləsinin 45-ci maddəsinə əsasən, əmək müqaviləsi müddətli və müddətsiz formada bağlanıla bilər. Əgər müqavilə bağlanan zaman müqavilədə müddət göstərilməyibsə, həmin əmək müqaviləsi müddətsiz əmək müqaviləsi hesab edilir. Əgər tərəflər arasındakı müddətli əmək müqaviləsi 5 ildən artıq müddətə fasiləsiz davam edərsə, bu halda da həmin müqavilə müddətsiz əmək müqaviləsi kimi hesab edilməlidir. Müddətli əmək müqaviləsinə gəlincə burada müəyyən şərtlər var. Məsələn, tərəflərin hüquq bərabərliyi prinsipinə əməl edilməklə yalnız onların qarşılıqlı razılığı ilə müddətli əmək müqaviləsi bağlamaq olar. Yəni işə götürənlə işçi öz aralarında bu haqda razılığa gəlməlidir. Bundan başqa, əmək məcəlləsində konkret hallar göstərilib ki, ancaq həmin hallarda işçini müddətli əmək müqaviləsi ilə işə götürmək olar. Birincisi, işçinin məzuniyyətdə elzamiyyətdə olması, əmək qabiliyyətinin müvəqqəti itirməsi, hamiləlik və doğuma görə məzuniyyətdə olduğu hallarda, onun yerinə müvəqqəti işçi ilə müqavilə bağlanıldığı hallarda, işçinin şəxsi ailə məişət şəraiti ilə bağlı, eyni zamanda işləməklə yanaşı təhsil aldığı halda, bu kimi deməli, səbəblərdən müvəqqəti olaraq bir yerdə yaşadığı hallarda, pensiya yaşına çatmış işçinin əmək müqaviləsi bağlandığı hallarda, qanunvericiliyi nəzərdə tutmuş digər hallarda.
Əgər əmək funksiyasının yerinə yetirilməsi şərtlərinə görə işin daimi xarakterə malik olduğu qabaqcadan bəllidirsə, onda əmək müqaviləsi müddətsiz bağlanmalıdır. Bəs müddətsiz əmək müqaviləsi sonradan müddətliyə çevrilə bilərmi? Bu məsələdə hüququ pozulan işçi hara müraciət etməlidir? Vəkillər kollegiyasının üzvü Rəşad Əliyev bildirir ki, bununla bağlı onlara da xeyli müraciətlər olunur. O, işçilərə bu məsələdə hüquqlarını qorumağı tövsiyə edir. Müddətsiz bağlanmış əmək müqaviləsinin müddətli əmək müqaviləsinə dəyişdirilməsi yalnız tərəflərin razılığı ilə müəyyən oluna bilər. Əgər işçi buna razılığını bildirmirsə, bu halda işə götürən tərəfindən əmək müqaviləsinin müddətli əmək müqaviləsinə dəyişdirilməsi yol verilməz. Əgər bununla bağlı işçiyə hər hansı bir təsir versə, yaxud qanunsuz şəkildə onun müddətsiz əmək müqaviləsi müddətli əmək müqaviləsi ilə əvəzlənibsə, bu halda müvafiq olaraq əmək müfəttişliyinə və mediasiyadan keçmək şərti ilə məhkəməyə müraciət etmək hüququna malikdir. Mütəxəssislərin sözlərinə görə, müddətli əmək müqaviləsi işçilərin bəzi hüquqlarını əlindən alır. Məsələn, əmək məcəlləsinə görə müəyyən hallarda əmək müqaviləsinə xitam verilərsə, işçiyə bu haqda əvvəlcədən xəbərdarlıq olunmalı, həmçinin ona işdən çıxarma müavinəti verilməlidir. Amma müddətli müqavilə zamanı işçi həm xəbərdarlıq müddəti, həm də müavinətdən məhrum olur. Ülviyyə Sabirqızı, Şəhriyar Əhmədli, Rüstəm Abdullayev, Vəfa Şəhlayı, İqtisadi Zona. İqtisadi zonada hörmətli tamaşaçılar, son illər ölkə iqtisadiyyatında xüsusilə qeyri-neft sektorunun inkişafında sənaye zonalarının rolu artmaqdadır. Ölkənin qeyri-neft ixracında bu zonalarda istehsal olunan mallar xüsusi əhəmiyyət daşıyır. İndi isə işğaldan azad olunan ərazilərimizdə sənaye zonaları yaradılır. Artıq Ağdamda və Cəbrayılda bu mexanizm çərçivəsində investisiyalar yatırılır. Bu istiqamətdə işlər hazırda necə gedir və ümumiyyətlə sənaye zonalarının istehsal, ixrac imkanlarını artırmaq üçün hansı adım atılır. Suallarımızı İqtisadi Zonaların İnkişafı Agentliyinin İdarə Heyətinin sədrinin müavini Elkiyar Ziyadov cavablandıracaq. Axşamınız xeyirli olsun. Elkiyar mənim, xoş gəlmişsiniz. Biz istəyərdik əvvəlcə suallarımıza daha detallı məlumat verməzdən əvvəl ümumilikdə sənaye zonalarının ölkə iqtisadiyyatındakı rolundan danışasınız. Aydın. Ümumiyyətlə, sənaye zonalarının ölkə iqtisadiyyatında rolu üç istiqamətlə dəyərləndirilə bilər. İlk öncə, sənaye zonaları ölkə iqtisadiyyatında istehsalın genişləndirilməsinə gətirib çıxarır. Yəni, bir çox müəssisələr açılır, bunlar çox iri həcimli istehsal həcimlərinə malik olurlar və bu da öz növbəsində istər ölkənin ümumdaxili məhsulunda, istər ölkənin iqtisadiyyatında öz yerini göstərir. İkinci bir istiqamət idxalın əvəz edilməsidir. Yəni, biz sənaye zonalarındakı rezidentlərin, yəni fəaliyyət göstərən iri istehsal müəssisələrinin böyük əksəriyyəti o istehsal müəssisələridir ki, onların məhsulu daha əvvəl Azərbaycanda istehsal olunmuyubdu. İdxal olubdu və bu istehsal artıq həmin idxalı əvəzləyir. Həm yəni bu da öz növbəsində müsbət ticarət balansının qorunmasına, müsbət saldonun əldə olunmasına, daha rahat əldə olunması gətirib çıxaran faktorlardan biridir. Üçüncü istiqamət isə əlbəttə ki, öz növbəsində yeni ixrac imkanlarının genişlənməsidir. Çünki yeni ixrac imkanları yaraldıqca artıq ölkənin valyutası da daha da güclənir. Bu da öz növbəsində iqtisadiyyata öz töhfəsini verir. Yəni, hər üç istiqamətdən yanaşdıqda biz deyə bilərik ki, sənaye zonalarının ölkə iqtisadiyyatında rolu kifayət qədər həll edicidir. Bunu biz rəqəmlərlə də müəyyən ifadə edə bilərik. Yəni, indiyə də ki, sənaye zonalarında Azərbaycanda 6.5 milyard manata yaxın investisiya qoyulmuş və bu hal-hazırda sənaye zonalarının ümumi investisiya həcmi 7.1 milyard manata yaxınlaşır və ümumilikdə 127 rezident artıq sənaye zonalarında qeydiyyatdan keçmişdir. Bu, təbii ki, İqtisadi Zonaların İnkişafı Agentliyinin nəzdində olan sənaye zonalarında biz nəzərdə tuturuq bunları. Yəni, artıq əlavə sənaye zonalarda var, özəl fəaliyyət göstərirlər, onları bu statistikaya aid etmirik. Və bu 127 rezidentdən 66-sı artıq fəaliyyətə başlayıbdır. Yəni, bu da öz növbəsində çox ciddi iş imkanı ilə təmin olunma, müxtəlif regionlarda yerləşdiyi üçün sənaye zonaları, sənaye parklarımız, sənaye məhəllələrimiz bu ərazilərdə müxtəlif regionların da inkişafına öz dəstəyini verir. Və bu da son deyil, bundan sonra da nəzərdə tutulan, bundan sonra 600 milyon manata yaxın əlavə investisiyanın yatırılması və 4800 daimi iş yerinin açılması da
nəzərdə tutulmuşdur. Əlavə olaraq onu qeyd edə bilərik ki, yəni bizim rezidentlərimiz ixrac məsələsində qeydi toxunduq biz. Dünyanın bir çox ölkələrlə, yəni bu 55-dən çox ölkəyə ixrac eləyirlər bizim sənaye parklarındakı rezidentlər, məhəllələrdəki rezidentlər. Bunların içində böyük dövlətlərdən ABŞ, Kanada, Çin, Birləşmiş Ərəb Əmirlikləri, İngiltərə, Almaniya, Hindistan və Rusiya kimi ölkələri də daxil edə bilərik. Bu ixrac olunan məhsullar haqqında qısa da olsa belə ümumiləşmiş məlumat verə bilərikmi? Əlbəttə. Yəni ümumiyyətlə kimya sənayesi məhsullarımız bizim çoxdur. Sumqayıt kimya sənaye parkıdır. Sumqayıt kimya sənaye parkı nəzərə çatdırım ki, ümumi Cənubi Qafqazda ən böyük sənaye parkı hesab olunur və bu çox əsas istehsal sahələri burada kimya sənayesi məhsulları və Şuşa istehsal müəssisələri var və digər oxşar sənaye qrupları orada artıq rezident kimi fəaliyyət göstərirlər. Biz ümumiləşdirsək, polimer istehsalı var, şuşa məhsullarının istehsalı var, ixrac üçün nəzərdə tutulan müxtəlif tip kabel istehsalı, boru istehsalı, həm polietilən, həm metal boru istehsalı və bunların hər birində çox ciddi ixrac imkanları var. Təbii ki, mən bunları saymaqla bitirə bilmərəm. 66 fəaliyyətdə olan rezidentimiz var. Bəli, mən ilk ağla gələn rezidentlərdən bir neçəsini sadəcə burada misal kimi çəkdim. Çox maraqlıdır, xüsusilə Qarabağda yaradılan sənaye zonalarındakı işlər hansı səviyyədədir, necə görülür və oradakı aktivlik necədir bugün? Təbii ki, sənaye parkları, mən İqtisadi Zonaların İnkişafı Agentliyi adından deyil edirəm. Yəni, 4 sənaye parkımız bizim Sumqayıt, Pirallahı, Qaradağ və Mingəçevirdə yerləşirdi. Öz regionda da öz töhfələrini verirdi bu müəssisələr. Daha sonra biz 2 sənaye parkı daha yaradıldı. Ölkə başçısı Cənab Prezidentin 2021-ci il 28 may tarixli fərmanı ilə Ağdam sənaye parkı. 4 oktyabr 2021-ci il tarixli fərmanı ilə isə Araz Vadisi İqtisadi Zonası Sənaye Parkı yaradılmışdır. Bu da Cəbrayıl rayonunun Soltanlı kəndi yaxınlığında yerləşir. Təbii ki, hər ikisində artıq bizim kifayət qədər rezidentimiz var. Bu 2 sənaye parkının birlikdə bizim 26 ümumi layihə qiymətləndirilmişdir. Bunlardan 20-si rezident kimi fəaliyyət göstərir. 16-sı Ağlam Sənaye Parkında, 4-ü isə Araz Vadisi İqtisadi Zonası Sənaye Parkının rezident kimi qeydiyyatdan keçmişdir. Orada hal-hazırda son sürətdə istehsalın qurulması üçün işlər davam etdirilir, tikinti prosesi aparılır. İnfrastruktur bir hissəsi artıq tamamlanıb, digər hissəsi tamamlanma bir mərhələsindədir və bütün bunlar olduqdan sonra bizim bu 26 layihə üzrə 20-si rezident, 6-sı qeyri-rezident olmaqla ümumilikdə 150 milyon manatdan çox investisiya yatırılması nəzərdə tutulur həmin ərazilərə və 1500-dən artıq daimi iş yerinin yaradılması deməkdir ki, bu da çox ciddi faktorlardan biridir. Çünki bildiyiniz ki, böyük qayıdış planı çərçivəsində Qarabağ İqtisadi rayonu, həm Şərqi Zəngəzur İqtisadi rayonuna əhalinin qaytarılması zamanı orada ən vacib faktorlardan biri də iş yeri ilə təmin olunmadı. Bəli, o məsələyə toxunmaq istəyirik. Bu iş yeri ilə təmin olunmada yəni biz də agentlik olaraq, həm sənaye parkları olaraq öz töhfəmizi verə biləcəyimizə çox sevinirik. Yəni ki, həmin zonalarda yaşayan insanların o ərazilərdəki sənaye parklarında işlə təmin olunması məsələsindən söhbət gedir. Və bu 2 sənaye parkının digərlərindən fərqi ondan ibarətdir ki, bu 2 sənaye parkında orada hələ yaşayış tam formalaşmadığı üçün sənaye parkının içində mobilizasiya şəhərciyi, müəyyən rezidensiyalar nəzərdə tutulmuşdur ki, orada da yaşayış və təminat məsələləri. Bəli, bunların hamısı təmin olunacaqdır. Və təminatdan danışmışkən həmin zonada, yəni Qarabağdan söhbət gedir, buradakı sənaye zonalarında sahibkarlar üçün güzəşlər nəzərdə tutulur. Bu güzəşlər üçün güzəşlər barədə də məlumat verməyinizi istəyirik. Sənaye parkları üçün güzəşlər haqqında qanun vahid formada tənzimlənir. Burada 10 il müddətinə əmlak, torpaq və gəlir və ya mənfəət vergisindən tamamilə azad olmadan söhbət gedir. Əlavə olaraq istehsal üçün nəzərdə tutulmuş bütün avadanlıqların, cihazların və bunların gömrük idxal rüsumundan azad olunması, bu zaman əlavə dəyər vergisindən azad olunması da nəzərdə tutulmuşdur. Ancaq bizim əlavə olaraq
sırf işğaldan azad olunmuş ərazilər üçün bir çox məhsulların xam malında idxaldan azad olunması, idxal rüsumundan azad olunması və ƏDV-dən azad olunması nəzərdə tutulur. Təbii ki, orada müəyyən bir siyahı var, prioritet istiqamətlər var, ancaq həmin siyahıya uyğun malların, xam malların da azad olunması böyük bir üstünlük verir bizim potensial rezidentlərimiz üçün. Onların həmin regionda potensial imkanlarını, iqtisadi vəziyyətlərini düzəltmək üçün çox ciddi bir üstünlük verir. Bəli. Ancaq təbii ki, tək bununla da yekunlaşmır. Əlavə olaraq sosial sığorta haqlarının subsidiyalaşdırılması, işğaldan azad edilmiş ərazilərdə məşğullaşaraq işləyən mütəxəssislərə deməli əlavə məzuniyyətlərin verilməsi, vəzifə maaşlarının əlavələrinin edilməsi, 600 manat bir dəfəlik müavinətlərin verilməsi və iş icazələrinin alınmasının sadələşdirilməsi kimi güzəşlər də vardır ki, bunlar sırf işğaldan azad olunmuş ərazilərdəki sənaye parklarında bizim rezidentlər üçün və onların işçiləri üçün nəzərdə tutulmuşdur. Deyə bilərik mi ki, artıq bu güzəşlər həmin ərazidəki çalışanlara, sahibkarlara və işçilərə tətbiq olunur, şamil olunur? Bir qismi bəli, çünki artıq bayaq qeyd elədiyim kimi Ağdam Sənaye Parkında bizim cəmi bir rezidentimiz tam fəaliyyəti artıq başlayıbdır. Bu Yüksəl Beton adlı bir müəssisədir. Onlar beton istehsalı ilə məşğuldurlar, artıq öz satışlarını həyata keçirdilər. Bəli, bunlar o tam fəaliyyətdədir. Bəli, fəaliyyətdədirlər. Araz Vadisi İqtisadi Zonasında isə bir bizim rezidentimiz fəaliyyətdədir artıq və bu hər iki rezident artıq müəyyən qədər bu güzəşlərdən yararlanırlar. Ancaq digər müəssisələr də öz növbəsində onlar istehsal fəaliyyətinə başladığı andan geri güzəşlərindən və s. yararlanacaqlar. Ancaq bu o demək deyil ki, istehsala başlamadıqda bu güzəşlər onlara tətbiq olunmur. Çünki bu istehsalı qurduğu zaman istifadə etdiyi avadanlıqların idxalı zamanı nəzərdə tutulan xam malın idxalı zamanı əgər həm qeyd olunan siyahıya uyğundursa, xam malın idxalı zamanı nəzərdə tutulan bütün vergi gömrük güzəşləri və əlavə dəyər vergisi güzəşləri də artıq onlara şamil olunur. İlker müəllim, təşəkkür edirik ətraflı məlumatınız üçün. Sizə də, sahibkarlarımıza da uğurlar arzulayırıq. Sağolaşırıq sizinlə. Təşəkkür edirik. Çox sağ olun dəvətiniz üçün. Hörmətli tamaşaçılar, bu həftəlik bu qədər. Siz Azad Azərbaycanla İqtisadiyyat Nazirliyi yanında Dövlət Vergi Xidmətinin birgə layihəsi olan İqtisadi Zona verilişini izlədiniz. Sağ olun, yenidən görüşmək ümidilə.